Martın 31-də Bakıda doğulan 4 əmin vəziyyəti açıqlanıb. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən bildirilib ki, 4-ən 1993-cü il təvəllüdlü vətəndaş tərəfindən 31 mart 2023-cü ildə təbibin tabeliyindəki Respublika Perinatal Mərkəzində dünyaya gəlib. Körpələr doğularkən çəkiləri 1 kilo 300 qram, 1 kilo 300 qram, 1 kilo 400 qram, 1 kilo 200 qram olub. Onlara zəruri tibbi xidmətlər göstərilib və müalicələri davam etdirilib. Mayın 2-sində anaları və körpələri kafi vəziyyətdə evə buraxılıb, təbibdən bildirilib.